Salom, mənim ismim Şahzadə Banu, blogumda təbii yaşarasız. Telegramdakı kuzatıcılarımın iltiması bilər. Peşənədəki əcilləni ketqizəş yolunu ortaya. Peşənədəki əcil nədən payda bolşını biləsmi? Teri və toxumələ yaş uçuşu bilən suyiki yapışıb gedədi. Zəni vəzifəmiz onu əcilətdir. Şimdi qan aylanışını yaxşiləb, əcillərdən xalas bolamız. Qorcu və toxumənə birgə, sekin bir çetdən uşiyisiz. Qoy varmasdan türüb, videodakı nərgi çəkkəgə borasız. Bu xərəkətini uç maradıba xər kuna qaytarasız. Nəticəni bir haftada qorasız. Başıngizni şunda qalab, həm suyekdən əcilətdiş kerik. Naqı videolu qızı boladigan bosa, komentariyada yazıyla. Abizəcini patbisat çıxılıb, təbii gözəlləşilə.